Saat ver bana. Gedim öz elimi gezim qayıdım. Həsrətəm nə vaxtı doğma vətənə, biraz səmasında süzüm qayıdım. Atam caladığı armadan dərim, doğru yurtdan üstə biraz qax sərim. Anam ocaq çatsın, mən odun verim, kebabı köz üstə düzüm qayıdım. Sizin əzimətli Şah dağıdır, o özü Göyçə gölü. Qonşular toy edib gəlin gətirsin. Şah dağınız kəndi, Şah dağı kəndi. Hər kəs öz evində şənlik keçirsin. Çoban kənd. Anam yuxa yayıb xəngəl bişirsin, mən də qurudunu əzim qayıdım. Amin, amin qardaş. Mən də qurudunu əzim